Değerli dostlar, Güney Azerbaycanımızdan şair kardeşim Həmid Gəncənin Talvar üstə Kör Yapalaq kitabından Bənövşəyə şiirini diqqətinizə çatdırıram. Dünyada ən gözəl suyun səsidir. Nəğmə deyir sular tər və növşəyə. Sən uşaqların göz yaşıdımı, yoxsa yağış yağıb hər bənövşəyə? Görən utancaqmı, boynun əyibdir, bəlkə xatirinə kimsə dəyibdir. Yəqin çəkilməyən nazın duyubdur, haqsızlıq edibdir yer bənövşəyə. Dünya gözəlidir əllər içində, bir ay ömrü vardı illər içində, ərköyün olubdu güllər içində, belə deyibdilər tər bənövşəyə. Ərköyün olubdu güllər içində, belə deyibdilər tər bənövşəyə. İstedadlı şair qardaşına bol-bol yaradıcılıq uğurlar arzuluyuram.